Allahın salamı olsun əziz izləyicilərə. Hal-hazırda şəhidimiz Əli Talibin məzarındayıq. Deməli, belə bir qərara gəlmişik ki, Salyan şəhidləri haqqında sənədli film çəkilişinə başlayaq və birinci işimiz şəhid Əli Talibin barədə oldu. Və inşallah davamlı olaraq başqa işlərimiz də olacaq şəhidlərimiz haqqında. Və buradan çıxırıq gedirik inşallah şəhidimizin evinə. Yaxınları bizi orada gözləyirlər və hərəsi, hər kəs yaxınları şəhidimiz haqqında, onun xatirələri haqqında danışacaqdı. Bu işə görə öz təşəkkürümüzü bildiririk. Fərid qardaşımız, operator, Allah ondan razı olsun və montajda da Məhəmməd qardaşımız, təşəkkür edirəm. Allah şəhidlərimizin ruhunu bizlərə duacı qərar versin inşallah, şəhidlərimizlə bizi məşhur eləsin. Eləcə də Əli qardaşımızın ruhu inşallah bizə duacı olsun inşallah. Amin. Əziz izləyicilərin üzərinə gəldi şəhidimiz, gözümüzün nuru, qəhrəmanımız, şəhid Əli Tağıyevin evinə. Bugün burada şəhidimizin valideynləri yanımızda eləşiblər. Şəhidimizin təhsil aldığı məktəbin direktoru və müəllimələr, dəyərli müəllimlər buradadır və şəhidimizin sinif yoldaşları burada otururlar yanımızda. İnşallah biz istəyirik ki, hərəsindən bir kəlmə alaq. Şəhidimizin xatirələri haqqında, Əli Tağıyevin xatirələri haqqında hərə bir kəlmə inşallah danışsın və şəhidimizi inşallah tanıtdıraq Allahın köməli ilə. İlk öncə sözü veririk gözümüzün nuru, şəhidimizin anasına inşallah. Allah onun canını salamat eləsin. Allah şəhidimizin ruhun bizə inşallah duası qərar versin. Hamınızı salamlayıram. Hoş gəlmişsiniz. Müəllimə, Mirzaxan müəllimə, Abişə müəllimə, Səhəd müəllimə, Temur müəllim. Həmişə siz bizim evimizin yanı hörmətli adam olmuşsunuz. Allah sizi var eləsin, həmişə bizi yad eləmişsiniz. Əli haqqında danışmaq məcəlin çox çətindir. Çox çətindir. Əlin elə danışdığı sözlər var idi ki, elə bilsən ki, Əli hazırlanmışdı. Əli bilirdi ki, şəhid olacaq. Uşaqlıqdan Əli vətənpərvər idi. Onun müəlliməsi Mirzahra müəllimə çox istəyirdi. Çox, hədsiz dərəcədə çox istəyirdi. Ağabçə müəllimə, hürməti böyük idi. Ağır olsa da evlad bitkisi, amma mən fəxr edirəm ki, torpaqlarımız uğrunda, vətəni uğrunda, bayrağı uğrunda Əli şəhid oldu. Bir anasın evlad acısı çox çətindir. Evlad üçün yəni, yox ikən danışmaq çox çətindir. Amma Əlinin elə danışdığı sözlər var idi ki, elə bilirsən ki, Əli hazırlanmış əsgər idi. Mirzahra müəllim dediyi kimi o, deyirdi, mən əsgər olmaq istəyirəm. Elə ömürcək Əli əsgər oldu. Elə bilirəm ki, elə Əli əsgərdir. Biz için maaş göndərir. İşləyir maaş göndərir. Əliyin çox sinif yoldaşları, Mirza Mahalovdan, çox uşaqlar gəlir bura. Sinif qızlarından, Zivər çoxmaya gəlir, yoxlayır. Əliyin qəbrin üstünə gəlir. Mən inanmaram ki, Əli, yəni, belə, necə deyim, belə üzündən təbəssümü onu heç vaxt əsiyor olurdu, həməşə gülürdü. Hələ, o yoldaşı deyir ki, onun əsgər yoldaşı Temur. Deyir, Əli vırılarkən gördüm, deyir. Hələ deyir, Əli gülə-gülə deyir, deyir, arıxın içərsin. Alnımızın o qara ləkəsin bizim şəhidlər sildi. Mən fəxr edirəm evladımla. Yəni, bütün o şəhidlər də mənim evladımın. Bunlarla mən fəxr edirəm. Şəhidlər ölməz, vətən bölünməz. Yəni, bu söz becə-becə deyilmi, belə-belə deyilmi. Həqiqətən də belədir.
Əlin belə olmağında, belə yetişməsində onun müəllimlərinin çox, çox, yəni onların səyi var. Onların çox zəhməti var. Əli müəllimlərini çox istəyirdi. Xüsusən Hafizə müəllim. Mirzahra müəlliməni çox istəyirdi. Müəlliməmiz var. Mirzahra müəllimə idi, səhv eləmirəm zəfən. Mirzahra müəllimə zəhmət olmasa inşallah söz verir Mirzahra müəllimiyə. Şəhidimiz haqqında, xatirələr haqqında danışsın. Sizin bu məclisinizə biz xoş gəlmişik. Əli haqqında danışmaq mənim üçün çox çətindir. Çünki mən ən sevimli şagirdlərindən biri olub Əli. Güləriz, mehriban, səmimi. Heç bu uşaqla bir dəfə mən görmədim ki, bu uşaq üz-üzə gəlsin, savaşsın, söz söhbəti olsun. Həmişə mən ona deyirdim ki, Əli sən böyüyəndə nə olmaq istəyirsən? Əli mən sualıma belə cavab verirdi ki, müəllim, mən ancaq əsgər olacaq. Dedim, bəs sən niyə əsgər, başqa sənə sahibi olmaq istəmirsən? Deyirdi ki, müəllim, mən əsgər olacaq, torpağımızdakı o ermənilərin hamısını qovacaq öz torpağımızdan. Doğrudan da Əli o dediyi sözün üstündə dayandı. Şəhidli zirvəsinə ucaldı, tarixlərdə qaldı, yaddaşlarda qaldı. Bütün sinif yoldaşları, mən, müəllimə, Ağabkə müəllimə həmişə bizim xatirimizdə qaldı. Düzdür, məktəbimizdə çox yığıncaqlar olur Əli haqqında. Sağ olsun bizim məktəbimizin direktoru Səyyad müəllim, Teymur müəllim. Həmişə onlar təşkil eləyiblər Əli haqqında. Sinifimizdə də Əli haqqında müəyyən verilişlər olub. Biz həmişə Əlinin xatirəsini uca tuturuq, yad edirik. O həmişə bizim qəlbimizdə yaşayacaq. Həmişə onu Əlini sinimizdəki şagirdlərə biz nümunə göstərmişik. Onlar da Əli kimi vətənpərvər olsunlar. Necə ki, Əli vətənpərvər oldu, torpaqlarımızın bütövlüyü uğrunda canından keçdi. Eləcə də həmin uşaqlar o şəkillərə baxıb, həmişə Əlini yad edirdilər. Onlar da Əli kimi vətənpərvər olmağa çalışırdılar. Əlinin digər müəlliməsi buradadır, Ağabikə müəllimə söz veririk. Ağabikə müəlliməyə inşallah Əli haqqında, xatirələr haqqında sözünü desin. Buyurun müəllimə. Biz bugün bura Əlini yad eləməyə yığışmışıq. Amma biz bura başqa bir məqsədlə də yığışa bilərdik. Ola bilərdi onun toy mərasiminə yığışaq. Və yaxud da Əlinin öz arzusu var idi, deyirdi ki, mən deyir həmişə atama kömək eləyəcəm, müəllimədir. Siz oradan keçəndə görəcəksiniz ki, mən özümün xüsusi sexim var. Mən də hər dəfə Əliyə deyirdim ki, Əli, axı sən başqa sənə sahibi ola bilərsən. Yox, müəllimə, mən atamın sənətini davam elətdirəcəm. Neysə, hər dəfə bu uşaq bu sözü deyirdi. Gülərin uşağı idi, hədsiz, dəcəl idi. Amma onun o dəcəlliyi bizə elə bir müəllimiyyə də hər uşağın xarakterini, xüsusiyyətini bilirik biz. Onun o dəcəlliyi Gülər üzüyünlə deməli hiss olunmurdu dəcəlliyi. Sinifdə şıltaq idi. Amma o şıltaqlığı ilə bərabər yoldaşları ilə də dostluq eləməyə çox bacarırdı. Ən çox onun ağalar idi olan. O bir uşaqların da paylaşırdı, Həsənlə paylaşırdı, Layiqlə paylaşırdı, bunlarla paylaşırdı. Amma ağalarla bir başqa cür dost idi. Ağalar var, deyirdi ki, Əli, sən narahat olma, mən Allah qoca gedib kapitan olacaq dənizdə, səhə də yanıma aparacaq. Bu sözü doğrudur, mən onu çox işitmişdim. Hər elə bir uşaq ailədə deməli, sevimli olur. Sinifdə də həmən uşaqlar bizə bir nümunəvi uşaq kimi olur. Düzdür, yaxşı oxuyanlarımızı biz onların biliyin nümayiş elətdiririk. Amma belə uşaqların isə kollektivlə paylaşmağın, kollektivi həmişə özü ilə şən aparmağı, tamaşalarımız olurdu, səhnələr çıxardırdı da uşaqlar üçün. Onu elə gülə-gülə aparırdı ki, bir növ hərdən deyirdi ki, səndən yaxşı artist olacaq. Deyirdi, yox, mən artist olmaq istəmirəm, müəllimə, siz mənə gülün, qoy başqaları mənə gülməsin.
Mən yenə də anası dedi ki, evlad itirmək çox çətindir. Heç bir valideynə evlad itkisi arzulamaram. Allah onun yerində adın daşıyan Əliyə ömür versin. Onun yaşamadığı həyatı Əli yaşasın. Onun adın yüksəlsin. Atasına səbir, anasına çoxlu təsəlli verirəm. Biz də indi həyat bizə nə qədər ömür verib, biz də yaşadacaq onu. Gəlib deyəcəyik də. Hər halda biz atan-ananın yerini verə bilməyəcəyik. Amma yenə də qəlbimizdə həmişə Əli yaşayacaq. Əlin simasında biz o sinifin uşaqlarını görəndə elə bilir ki, Əli də onların çiynindədir. Allah o uşaqlara ömür versin ki, biz də onlara baxanda Əlini yadımıza salaq, deyək ki, Əli də bunların çiynində ola bilər. Mən bu qədər deyə bilərəm Əli haqqında. Allah atayana ömür versin. Digər müəllimimiz buradadır, Teymur müəllim. İnşallah Əlinin müəllimidir. Allah onu da can sağlığı versin. Sözü verir inşallah Teymur müəllimə danışsın. Əli haqqında buyurun. Bu ocaqda artıq biz birinci dəfə deyirik. Dəfələr olmuşuq. Doğrudan da mən hər dəfə bu ocağın qapısı açanda həm gurur hissi keçirirəm, həm də Əlinin valideynlərini görüşəndə mən doğrudan da özümdə fəxr edirəm ki, bizim belə vətənpərvər oğulları yetişdirən belə analarımız, belə atalarımız var. Bayaq o kameradan kənarda biraz burada səmimi söhbətimiz oldu. O bazımız müəssisənin, məktəbin rolunu qeyd elədi. Onunla bərabər hər bir övladın, oğlun vətənpərvərə yetişməsində valideynlərin rolu böyüdü. Ona görə mən bu anamızın, bu qardaşımızın, yəni valideynlərin timsalında bütün şəhid ana və ataların qarşısında baş əyirəm. Mən hal-hazırda məktəbdə direktor, mavini işləsəm də həmin dönəmdə Əliyyət dəstəyən müəllimlərdən biriydim. Əli haqqında kifayət qədər danışmaq olar. Burada Mizahra müəllim, Ağabça müəllim qeyd etdi. Mən sadəcə bir cümlə ilə qeyd etmək istəyirəm ki, hər bir müəllimin, ümumiyyətlə müəssisənin, məktəbin kifayət qədər, yəni belə də özümüzdən götürək, biz şagirdlər görmüşük, məzun etmişik, yola salmışıq. Artıq mən deyək ki, 25 ildən də yuxarı pedagoji stajım var. Səmimi qeyd edək ki, hər bir uşaq şagird yadda qalmır, sözün yaxşı mənasında. Amma Əli doğrudan da hər birimizin yaddaşında öz enerjisi ilə, öz müsbət xarakteri ilə bugünkü günə qədər bizim yaddaşımızdadır. Ələxsus onda olan o enerji, çeviklik, cəddlik, hər şey ani etmə bacarığı vardı. İndi biz başa düşürük ki, bütün bunları Əli həmin gün üçün saxlayıbmış. Bu torpaqlarımızın azad olunmasında bu göstərdiyi xidmətə görə o şəhidliyi zirvəsinə qalxmalıdır. Doğrudur, ağırdır. Hər bir valideyn üçün bayaq müəllimələrimizlə qeyd elədi, amma başlıqsız dik tutun çox qürurlu məqamdır. Bayaq da qeyd etdiyim, o zirvəyə hər oğul qalxa bilmir. Hər kəsə nəsib olan ölüm deyir o. Sizlərə səbir diləyirəm. Biz sizə bir müəssisə olaraq, məktəb rəhbərliyi olaraq, biz mütəmadi olaraq tədbirlərimizi keçirdirik. Yəni bugün belə deyək, bizim müəssisədə o məktəbin məktəbə qədər şagirdindən tutmuş, 9-cu sinif şagirdinə qədər
hər kəsin dilində Əli var. Gələcəkdə də olacaq. Və biz də çalışacaq ki, bu nəsildən nəslə keçsin. Yəni, mümkündür. Şəhidlərin unudulması bir mənalı mümkündür. Amma daha geniş, həmin şəhidlərin timsalında Əli kimi, deyək, Kamil kimi, Emin kimi, digərləri kimi onların timsalında bir qəhrəmanlıq səlnaməsi yaranır və bizim indiki nəsildə o səlnamədən bir dərs götürəcək inşallah. Sizlərə də təşəkkür edirik işıqlandırdığınıza görə. Yəni bunu yəqin ki tarixin yaddaşına köçürdüyünüzə görə bir daha Allah rəhmət eləsin. Bu ocağa inşallah xeyir işlərə, yaxşı günlərə gələr. Əlinin təhsil aldığı məktəbin direktoru buradadır, Səyyad müəllim. Allah canını salamat eləsin inşallah. Rəhmət olmasın, sözü veririk Səyyad müəllimə. Əli haqqında, xatirələr haqqında inşallah bir kəlmə desin. Buyurun əlim. Xoşlar deyər birinizi. Deməli, mən normalda Əliyə dərsdənəm ki, 2 yıl bu məktəbin direktoruyam. Amma müəllimlərin və müəllimələrin dediyinə əsasən Əli haqqında, həmçinin onun sinif yoldaşlarına hazırlıqda dərs deyilmə görə minağa varam. Yani oradan Əliyi tanıyıram, yəni təsəvvür edəyəm ki, bir dəfə görməklə mənim yaddaşımda Əli necə qalıb. Yəni bu, elə-belə bir şey deyil, yəni bir dəfə görməklə bir insan yaddaşı necə qalır deyə. Bir tarix müəllimi, bir də məktəbin direktoru olaraq mən danışmaq istəyirəm. Yəni tarix oxumaq, tarixdən dərs demək, tarixdən bir şeyləri anlatmaq çox asandır. Çünki baxırsan kitaba, baxırsan, yəni ona əsasən bir şeylər anladırsan. Amma tarix yazmaq çox çətin bir şeydir. Hər adama məxsus olan bir şey deyil yəni. Bəzən bunu tarix yazırsan, millət olaraq tarix yazırsan və yaxud da şəxs olaraq tarix yazırsan. Bir var, elminlə tarix yazırsan, bir var, məsələn, məşhur idmançısan, idmançısınla tarix yazırsan, bir də var ki, qanunla tarix yazmaq. Yəni bu həm çətindir, asan bir şey deyil. Həm də çox qürurlu bir şeydir. Bizim Azərbaycan Respublikasının dövlət himnində bir istənilən demək istəyirəm. Minlərlə can qurban oldu, sinən hərbdən meydan oldu. Hüququndan keçən əsgər hərə bir qəhrəman oldu. Yəni buradan götürsə bizim himnimizi hər zaman oxuduğumuz, hər zaman uşaqları öyrətdiyimiz, şagirdləri öyrətdiyimiz şey var. Hüquqlarını tanımaq yəni. Amma bir insanın ən böyük hüququ yaşama hüququdur. Bizim əsgərlərimiz, bizim şəhidlərimiz o yaşama hüququndan belə deyim vaz keçiblər yəni. O yəni hər insana nəsib olan bir şey deyil, hər insanın bacara bildiyi bir şey deyil. Bəzən belə deyim də yəni bu o qədər sevməlisən ki bir şeyi, o qədər sevməlisən ki vətənini, ailəni, həmin övladlarını, valideynlərini o qədər sevməlisən ki o hüquqdan vaz keçə bilərsən yəni. Çünki bizim bir əlimizin bir tikan batanda düşünürük ki, ayda, yəni böyük bir şey olub yəni. Amma ki, yəni sevməsən bu şeyi edə bilməzsən. Sevməsən o hüquqdan vaz keçə bilməzsən. Sevməsən, belə deyim də, nə qədər qürurlu olsa da ailəni göz yaşlı qoya bilməzsən yəni. Yəni bu, özünü sipər edə bilməzsən. Ona görə də yəni şəhidlər nə unutmamaq lazım deyil, həmişə yaddaşlarda saxlamaq lazımdır. Və onlara, belə deyim də, bir millət olaraq, bir xalq olaraq həmişə onun valideynlərinin, çünki onları yetişdirən onlardır. Nə qədər məktəbin müəyyən qədər önəmi olsa da, amma onları yetişdirən, onları bu vətənə, bu sevgi ilə yetişdirən onlardır yəni. Yəni, onların yanında hər zaman durmaq lazımdır, hər zaman onları özü ailən kimi yəni bilmək lazımdır. Belə yenə də demək istəyirəm yəni od düşdüyü yeri yandırar. Belə bir atalar sözümüz var bizim. Od düşdüyü yeri yandırar. Biz bu valideynlərə yəni Əlinin atası və anasına nə qədər də yanlarında dursaq təbii ki onlar qədər şey edə bilmərik. Amma inanın ki yəni şəxsən mənim qəlbimdə yəni o 44 gün ərzində indi yəni ki, fakt
yani böyle bir şey var ki, o 44 gün ərzində mənim yatdığım, belə rahat yatdığım yox idi yani. Amma yenə də deyirəm, onlar qədər heç vaxt ola bilmərik. Onlar qədər yana bilmərik, onlar qədər düşünə bilmərik, onlar qədər onların yolunu gözləyə bilmərik yani. Onlar qədər düşlər demişdən özləyə bilmərik. Allah sizə səbir versin hər birinizə yani. Siz bizim başımızın tacısınız yani. Bunu şey olarak demirəm yani. Sadece söz olarak demirəm. Həqiqətən. Ətrafımızda təbii ki bizim də qohumda, əqrəbamızda yani müharibədə iştirak edən şəhid olanlarımız da var. Və həqiqətən də siz hər zaman hər bir millətin, hər bir üzvünün başının tacısınız. Çünki sizin övladlarınız, şəhidlərimiz belə deyim də öz gələcəkdə ola bilərdi ki, onlar sizə baxa bilərdi, amma bizə əmanət edib gedib yəni. Allah sizə ömür versin, Allah səbir versin. Bizə də Allah ömür versin ki, sizləri unutmayaq, şəhidlərimizi unutmayaq. Hamınızın baş, hər bütün şəhidlərin baş əyirəm yəni. Hər birinizin əllərindən öpürəm. Sağ olun. Dilim denen peyam olan, şuarin sizam olan, dehüzzetün tamam olan, şehidlere selam olan, sevir Qarabağa üzün, de ehli qeyrətin sözün, öp əlinin iki gözün, şəhidlərə salam olan. Əlin yıxıldı səngərə, gedibdi bağı heydərə, behiştin narını dərə, şəhidlərə salam olan. Allah Əli qardaşımızın timsalında bütün şəhid qardaşlarımızın ruhun bizlərə duası qərar versin inşallah. Allah sizlərdən də razı olsun, Əli haqqında danışdınız. Allah sizləri var eləsin. Əziz müəllimlər, müəllimələr, əziz Əlinin valideynləri, Allah sizi var eləsin. Biz hər zaman sizə borcluyuq, əllərinizdən öpürük. Allah sizin köməyiniz olsun inşallah. Hər zaman da bacardığımız qədər sizlərin xidmətinizdəyik inşallah. Çox sağ olun, var olun.